Hər kəsə salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən şuba salatı hazırlayacağam. Bunun üçün istifadə edəcəyim ərzaqlar: 1 ədəd hisə verilmiş duzlu skumbriya balığı, 4 ədəd yer kökü, 4 ədəd yumurta, 5 ədəd kartof, 2 ədəd çuğundur və 2 ədəd orta boy qırmızı soğan. Soğanı doğrayıb digər ərzaqları öncədən rəndələmişəm. Dəmir halqanı ərzaqların miqdarına uyğun ölçüdə ayarlamışam. Əvvəlcə rəndələdiyim kartofu əlavə edib qaşıqla presləyirəm. Üzərinə mayonez əlavə edib hər tərəfinə yayıram. Bu prosesi digər ərzaqlar üçün də təkrarlayıram. Yer kökünü əlavə etdikdən sonra hər qata zövqə görə duz, istiot əlavə edirəm. Kənar hissələri üçün doğranmış şüyüddən istifadə edirəm. Şüyüddən sonra rəndələnmiş qoz və çuğundur əlavə edib 2 saat soyuducuda saxlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi, paylaşmağı və abunə olmağı unutmayın.